Sizin səhət izləyiciləri xoş gördük sizləri. Sizin səhət efirdədir. Bunu da nəzərinizə çatdırım ki, həkimimizlə canlı olaraq bağlantı qurmaq, öz suallarınızı vurğulamaq istəyirsinizsə, 510-38-06 nömrəli əlaqə saxlaya bilərsiniz. Bugünkü qonağımız Nərgiz Klinikasının androloqu Akif Mehrəliyevdir. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun, qanaxan. Doktor, istəyərdim bugün xroniki prostatitlərdən danışaq. Son dövrlər bunun yayılmasının səbəbi nədədir? Xronik prostatitlər, ümumiyyətlə, mən istəyirəm əvvəl bir prostat vəzi barədə qısaca bir məlumat verim. Ondan sonra səbəbləri barədə sizin sualınızı cavab verərəm. Prostat vəz, məcazi mənada biz bütün androloqlar, urologlar, sekspatologlar, biz ona kişinin ikinci ürəyi deyirik. Kişi orqanizmi üçün çox önəmli orqanlardan, vəzlərdən biridir. Prostat vəz ümumiyyətlə SD kisəsinin altında yerləşir. Şabalda bənzər bir vəzdir. Onun 4 əsas funksiyası var, o barədə də danışacağıq. Prostatitlərin, xronik prostatit ümumiyyətlə nə deməkdir? Prostat vəzi də iltihabi proses deməkdir. Prostat vəz o orqanlardandır ki, orada ümumiyyətlə iltihab çox nadir hallarda kəskin formada başlayır, sonra keçir xronik formaya. Ümumiyyətlə bizim cəmaat niyəsə xronik sözündən qorxur. Xroniki forma nə deməkdir? Yəni, yavaş gedişli forma deməkdir. Ay, bu sağalmır, filan, belə şeylər yoxdur təbabətdə. Yəni, bu sağalan bir xəstəlikdir. Bizim kompleks üsullarımızla, kompleks müalicə tədbirlərimizlə bu tam qaydasına düşür. Xronik prostatitlərin son illər çox yayılmasına səbəblərdən birinci yerdə mən oturaq həyat tərzini qoyardım. Oturaq həyatda mən biraz zarafatçıl adamam, bilirsiniz, həmişə deyirəm, bizim cəmaatın sağlamlıq mənasında evini yıxan onun tənbəlliyidir. Tənbəlliyi, oturaq həyat tərzi. Yəni, mən özüm həmişə dediyim kimi, yenə də təkrar edirəm, mən 30 ilə yaxında özüm yoga, qədim hind sistemi var, yoga, psixat. O elə belə gimnastika deyil, o psixofiziki gimnastikadır, çox gözəl bir şeydir. Yəni, bu hərəkətlilik, dinamik həyat tərzinin müsbət xüsusiyyətlərini mən hal-hazırda 62 yaşında, 63-ün içindəyəm. Mən bunu indi də hiss eləyirəm hər gün. Yəni, bu o deməkdir ki, elə mən özünü övmək, əstağfurullah, təkəbbür əlamətidir, çox böyük günahdır. Amma mən özümü övmək mənasında demirəm bunu. Sadəcə olaraq, hörmətli televiziya tamaşaçılarını bir misal kimi göstərmək istəyirəm. Oturaq həyat tərzi çox, demək, çanağın dibində, kiçik çanaqda qan durğunluğuna səbəb olur. O da babasildən tutmuş prostatitə qədər müxtəlif fəsadlara səbəb olur. Bu, oturaq tərzi. Nə aid olan mənfi xüsusiyyətlər, yəni prostatiti yaradan səbəblərdən. İkinci yerdə mən ekoloji faktorları qeyd eləmək istəyərdim. Ekoloji faktorlar, yəni havanın çişlənməsi, suyun, ətraf mühitin bir sözlə çişlənməsi orqanizmin immun sisteminin, yəni müdafiə sistemlərinin zəifləməsinə səbəb olur. Bu da öz növbəsində. Üstünə də gələk, oturaq həyat tərzi çox tez prostatit, yəni prostatda iltihab özünü göstərməyə başlaya bilər. Ondan sonra mən biraz cəmiyyətimizdə, bütün dünyada olduğu kimi təbii ki, mənəvi etik normaların biraz aşılanmasını ilə bağlayıram. Yəni, kontrolsüz cinsi əlaqələr, çox erkən başlayan cinsi əlaqələr. Bunlar hamısı təbii ki, zöhrəvi xəstəliklərin yayılmasına səbəb olur geniş. Və o da öz növbəsində təbii ki, vaxtında müalicə olunmayanda və ya düzgün müalicə olunmayanda təbii ki, prostatitə səbəb olur. Prostat vəzində iltihaba səbəb olur. Bundan başqa dərmanların kontrolsüz qəbulu, o da immuniteti zəiflədən şeydir. Bütün bu faktorlar, yəni hamısı son 10 illiklərdə xronik prostatitin həddindən artıq geniş yayılmasına səbəb olmuşdur. Məsələn, aləmlərin çox hissəsi bu fikirə meyillidir ki, kişilərin təxminən 35-40%-ində bu və ya digər simptomları olur prostatitin, özünü göstərir, bu və ya digər əlamətləri. Hətta bəzi Amerika alimləri 75-80%-ə qədər, kişilərin 75-80%-ində prostatitin bu və ya digər simptomlarının qeydə alındığını yazırlar. Bu çox böyük rəqəmdir, amma elə 35-40%-in özü də çox böyük rəqəmdir. Təbii ki, böyük. Siz bilirsiniz, prostat vəzidəki iltihab
kişidə həddindən artıq, böyük, yəni əsəb sistemindən tutmuş, qan-damar sisteminə qədər, indi onların hamısını mən xırdalayacağam birazdan, fəsadlara səbəb olur. Prostat vəzinin əsasən orqanizmdə 4 funksiyası vardır. Birinci motor funksiyasıdır, onu qeyd eləməliyəm. Sidik səsinin altında yerləşdiyi üçün o sidik buraxma, sidik ifrazı prosesində sidik səsinin özünün sfinkterindən əlavə çıxacağında əlavə bir sfinkter vəzifəsi görür. Yəni sıxıcı, boğucu, lazım olanda açılan bu funksiyanı yerinə yetirir. Ondan başqa orqanizmdən spermanın toxum mayesinin tullanmasında ən önəmli orqandır o. Bir növ nasos funksiyası görür. Bilirsiniz necədir? Spermatozoidlər xayalarda əmələ gəlir, yetişir. Toxum çıxarıcı yollarla gəlir, yığılır toxum kisəciklərinə. Toxum kisəcikləri prostat vəzinin yanında iki tərəfə kiçicik salxımcıq formasında olan kisəciklərdir. Spermatozoidlar ora yığılır, toxum kisəciklərinin özünün şirəsi də ona qatışdırılır və eyakulyasiyanda, yəni toxumun xaricə, orqanizmdən xaricə atılması anında prostat vəzi nasos kimi toxum kisəciklərinə spermatozoidları və o şirəni çəkir, öz şirəsində qatır, vurur orqanizmdən xaricə. Yəni bu, bunun motor funksiyalarından ən əsas o ikisi, iki funksiyasıdır. İkinci funksiyası onun mən bariyer funksiyasını sadə sırf yəni bariyer funksiyası deyəndə təkcə elə mexaniki bariyer nəzərdə tutulmur. Sidik kanalına daxil olmuş mikroplar, yəni orqanizm üçün orqanizmdə xəstəlik törədə biləcək patogen mikroplar daxil olduqda o həm sırf bariyer funksiyası görür, yəni sidik daha yuxarı sidik yollarına qalxmasına imkan vermir, onunla mübarizə aparır. Həm də prostat vəzinin şirəsinin tərkibində bioloji aktiv immunoglobulinlər var, lizosim maddəsi var, ağız suyunda olan antibakterial maddə kimi. Yəni sırf immunoloji cəhətdən də bu bakteriyalarla mübarizə aparmaq iqtidarındadır prostat vəzi. Bu bariyer funksiyasına aiddir. Üçüncü funksiyası onun sekretor funksiyadır. Ekskretor da deyirik, biz sekretor da deyirik. Bu nədir? Yəni prostat vəzinin özünün şirəsi, şirə ifraz etmək xüsusiyyəti. Vəzdir bu. Onun prostat vəzinin şirəsinin tərkibində həddindən artıq çox bioloji aktiv maddələr vardır. Yəni bu bioloji aktiv maddələrin içində siz təsəvvür edin, fruktozadan tutmuş, yəni bütün mikroelementlərə qədər həddindən artıq zəngin bir şirədir bu tərkibinə görə. Bunlar adətən bu maddələrin hamısı, demək olar ki, hamısı spermatozoidlərin aktiv fəaliyyətini təmin edən maddələrdir. Energetik və mikroelementlər də ionlar kimi başqa maddələr də energetik cəhətdən onu təmin edir, aktiv fəaliyyətini spermatozoidlərin. Dördüncü ən önəmli, mən onu ən önəmli yerə qoyuram o dördüncü funksiyasını, inkretor funksiyadır. İnkretor funksiya nədir? Qana bioloji aktiv hormona bənzər maddələr buraxır prostat vəz. Bunların da içində ən çox öyrənilmişləri prostaglandinlər deyilən maddələrdir. Bu prostaglandinlər nədir? Damar genəzisi təsirə malik maddələrdir. Bu ereksiya mexanizmində, yəni cinsi üzvün, üzr istəyirəm televiziya tamaşaçılarına, mən bunu açıq deməliyəm, cinsi üzvün sərtləşməsində və ereksiya mexanizmində həmin bu prostaglandinlər həddindən artıq böyük rol oynayır. Ondan əlavə prostaglandinlər ümumi damar qana verilir axı bu, qana gedir. Bu bütün orqanizmdə qan damarlarına təsir edən bir maddələrdir bu prostaglandinlər. Mən həmişə bunu yarı zarafat, yarı gerçək deyirəm ki, bəzi adamlar, hətta kolleqalarımız prostat vəzi ilə ürəyin nə əlaqəsi, qan təzyiqin nə əlaqəsi? Mən onda xırdalayıram, deyirəm, izah edirəm, hətta yenə deyirəm kolleqalarımıza da. Ki, prostat vəzdən ifraz olunan o prostaglandinlər, təsəvvür edin ki, prostat vəzdə iltihab gedir, maddələr mübadiləsi zəifləyir, yəni funksiyası zəifləyir prostat vəzinin, həmin maddələr qana az buraxılır, az ifraz olunur və damarlarda yavaş-yavaş spazm başlayır, spazmlar başlayır. 50 yaşında, 45 yaşında, 55 yaşında bir insan, qan təzyiqinə meyilli bir insan, əlavə də prostatit əmələ gəlir, və təbii ki, burada beyin daxili krizdə ola bilər, infarkta keçirilə bilər şəxs.
təzyiq krizi ola bilər. Yəni bunlar hamısı olduqda mən adətən mən şəxsən özüm kardioloqla da terapevtlərlə də çiyin-çiyinə əl-ələ çalışıram. Zəngimiz var deyəsən. Telefon zəngimiz var. Alo. Doktor salam bilirəm. Əleyküm əssalam. Doktor biz mən özümdə elə bir ki böyrə daşı təmiz etdirmişəm bir il bundan qabaq. Amma bundan sonra elə bir ki üzr istəyirəm nəsə bir tez boşalma olur da cinsi əlaqə zamanı. Bu nə ilə əlaqəli ola bilər? Aydındır. Demək, ümumiyyətlə biz sidik sistemi ayrıca demirik, cinsiyyət sistemi ayrı demirik. Siz fikir vermişsinizsə yazılanda da sidik tire cinsiyyət sistemi yazılır. Yəni bunlar hamısı bir-biri ilə əlaqəli orqanlardır. Ola bilsin ki, böyrəyinizdə iltihab olub, enən yolla gəlib, prostatit əmələ gəlib. Sizdəki o, mən ona problem deməzdim, ona kiçicik qayğı deyərdim. Çünki o düzələn məsələdir, həll olunan məsələdir bizim üsullarla. Prostat, mən o məsələyə gəlməli idim onsuz da söhbətimiz əsnasında. Sualınıza cavab verim ki, insan var ki, 20 ildir, 30 ildir prostatit iltihab var bunda prostat vəzisində, amma cinsi əlaqənin erkən bitməsi yoxdur. Amma insan var ki, 5-6 aydır prostatit var bunda, artıq cinsi əlaqə erkən bitməyə başlayıb. O nəyə görə belədir, mən onu da deyim, izah edeyim sizə. Demək, sidik kanalının, daha doğrusu sidik hissəsindən çıxan yerində yuxarı üçdə bir hissəsində toxum təpəciyi deyilən bir nahiyə vardır. Kiçicik bir nahiyədir, 2-3 mm-lik. İltihab ora çatan kimi, çatan an artıq erkən boşalma başlayır. Erkən boşalma simptomları başlayır. Ola bilər ki, illərlə prostatit olsun şəxsdə, amma həmin nahiyəyə iltihab çatmasın. Yəni, ora gəlib çıxmasın. O həmin adamda, məsələn, başqa simptomlar olacaq, amma cinsi əlaqənin erkən bitməsi olmayacaqdır. Sizin problem, əstəğfurullah, problem yox, yenə deyirəm, bu qayğıdır. Qayğıdır, amma, mənim həmişə dediyim bir söz var, pasientlərimə də, qohum qardaşa da, elə kollegalara da, dostlara da. Kiçik qayğılardan imkan verməyin ki, həmin kiçik qayğılar böyük bir problemə çevrilsin. Vaxtında gəlin, müalicə elətdirin, bir dəfəli yadınızdan çıxsın, o inşallah yadınızdan da çıxacaq. O xırda problemdir bizim üçün. Bax, elə doktor, mən bu sualı vermək istəyirdim ki, xroniki prostatitlər hansısa bir fəsad yarada bilərmi? Prostatitin kişi, ümumiyyətlə, kişi həyatında, bayaq dediyimiz kimi, kişinin ikinci ürəyi deyirik, biz elə belə demirik, böyük önəm daşıyan orqandır, təbii ki, fəzadları var. Prostatitlər, yəni, prostatit fonunda nə ola bilir? Sırf, üzr istəyirəm, intim mənada, seksual mənada cinsi əlaqənin erkən bitməsi ola bilər. Biz libido deyirik, həvəsin azalması. Mən indi prostat vəzidə iltihabın mərhələlərini deyəcəm, orada son mərhələ də vardır. Yəni, fəsadlar sonsuzluğa gətirib çıxarda bilər. Təbii ki, biz sonsuz xəstələr də müraciət eləyəndə, cinsi zəifliyi olan xəstələr də müraciət eləyəndə, biz mütləq prostat vəzində yoxluyuruq, vəziyyətini bilmək istəyirik. Cinsi maddələrin orada tədqiq olunan məsələlər çoxdur, olunmalı məsələlər. Amma prostat vəzi bəlkə də birinci yerdə durur orada. Prostat vəzinin iltihabının mərhələlərinə gəlsək, prostat vəzinin iltihabı klassik gedir. Yəni, birinci mərhələyə alterasiya deyirlər, vəz toxumalarının özlərinin zədələnməsi, hüceyrələrin. Bu mərhələ adətən 1-3 il ərzində gedir. Yəni, müalicəsiz şəxs davam edirsə bu prostatit, müalicəyə getmirsə, müraciət eləmirsə həkimə, adətən 1-3 il davam edir. Ondan sonra keçir ikinci mərhələ nədir? Həmin o zədələnmiş hüceyrələrdən qana mediatorlar deyirik. Biz xüsusi o natamam patoloji, natamam belə maddələr ifraz olunur. Onlar da qan devranını pozur prostat vəzdə, mikrosirkulyasiyanı pozur. Yəni, durğunluq başlayır. Bax, bəlalar da bundan sonra başlayır. Bəlalar bundan sonra başlayır. Durğunluq əmələ, bütün ümumiyyətlə bizim müalicələr, normal müalicə, bütün dünyada qəbul olunmuş şeydir bu. Birinci növbədə prostat vəzidə qan dövranını bərpa eləməyə yönəlib, mikrosirkulyasiyanı bərpa eləməyə, durğunluğu aradan götürməyə yönəlib, bütün müalicələr. Mən həmişə deyirəm, gəlir, məsələn, pasient gəlir, doktor, mən 3 yerdə müalicə olunmuşam, belə fəq, deyirəm, nə eləyiblər sənə? Hə, dərman da var. Mən biraz yenə zarafatçıl adamım, deyirəm, sənə 1 kilo da.
bir çantada dərman yazsalar, bunun xeyrini görməyəcəksən. Burada tədbirlər kompleks şəkildə aparılmalıdır. Bunun fizioterapiyası, mikrosirkulyasiyanı gücləndirmək üçün olmalıdır. Ha, deyəsən, zəngimiz var. Bəllidir. Buyurun. Zəngimiz var, buna cavab verək. Alo. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Həkim, mən bir sualım var. Demək, məndə silik qalın qalır. Aydındır. Anlasa 50-50. Aydındır. Gecə durursunuz? Maya çox cəndə, bir dəfə dururam. Amma prostatı uzun elətdirmişəm, ölçüləri normaldır. Bir də PSA analizi vermişəm, o da normaldır. Normaldır, aydındır. Sualınız çox sağ olun sualınıza görə. Təşəkkürlər. Bilirsiniz necədir? Kataral prostatit deyilən bir şey vardır, səthi prostatitdə, belə kobud izah eləsəm, sadə dildə. Bəzən uzidə o görünmür. Ölçülər normal, biraz xogenliyi artıb, biraz heterogendir kütlə, amma ölçülər normaldır. Siz gəlin, prostat vəzin şirəsi də yoxlanmalıdır sizdə. Yəni, bir neçə tədqiqat işlərimiz var, onu eləyə yoxlayaq, yəni o düzələn məsələdir, əgər adenoma yoxdursa. Siz də dediniz ki, prostat vəzin ölçüləri normaldır, amma demədiniz ki, mən, daha doğrusu imkan olmalıdır, mən sizdən soruşam ki, hiperplaziya vardırmı burada? Yəni, prostat vəzinin xoş xassəli şişi olur bəzən, PSA yaxşı çıxmağı çox yaxşıdır prostat spesifik antigenin. O çox yaxşı əlamətdir ki, Allah göstərməsin, bəd xassəli məsələlər yoxdur. Amma ola bilsin ki, xoş xassəli düyüncük vardır, mən ona şiş də demirəm, adenomaya düyün deyirəm. Ola bilsin ki, o CD kanalına yaxın yerləşir, qıcıqlandırır və siz CD-yə gedirsiniz, qalıq CD məsələsi ola bilər ondan da. Onun üçün, yəni gəlmək lazımdır, gəlin yoxlamalarımızı eləyək. Düzələn məsələdir o da inşallah. Doktor, əgər adenoma yoxdursa. Var, ona da cavab verək. Buyurun, buyurun. Alo. Alo. Salam, buyurun. Xanım. Salam, doktor. Salam. Mən sizə məsləhət almaq istəyirəm ki, bu yoldaşımda bizdə problem var. İləli hərəkətlərin faizini qaldırması üçün nə məsləhət görərdiniz? Xanım, mən sizə telefonda nə məsləhət görə bilərəm? Mütləq gəlmək lazımdır. Onun səbəblərini, əgər spermaqlutinasiya varsa, şeydə, spermaqrammada, aşağıda baxın. Spermaqlutinasiya. Spermaqlutinasiya nə deməkdir? Spermatozoidlərin bir-birinə bitişməsi, yapışması. O adətən iltihab fonunda olur, adətən. Yəni, onu baxmalıyıq biz. Hormonal fon yoxlanmalıdır. Mikroplar yoxlanmalıdır. Yəni, bu səbəbini müəyyən eləmədən, get bunu at, bunu vurdur, bunu iç, belə müalicə olmaz. Yəqin ki, bir neçə dəfə müalicədə olmuşsunuz. Səbəbini müəyyən eləyəndən sonra o səbəbi götürürük, inşallah ondan sonra da hər şey qaydasına düşür. Əsas odur ki, sıfır olmasın. Aha, mən istərdim sizin telefon nömrələrinizi vurğulayım ki, sizlə əlaqə saxlasınlar bu mövzuda. 050 220 2481 nömrəsi ilə əlaqə saxlayaraq Akif doktorun qəbuluna yazılır. Təbii ki, efirdəyəm, indi təbii yox. Təbii ki, efirdən sonra, Mən bayaq prostat vəzin iltihabının mərhələlərindən danışdım. İkinci mərhələdəki o ziyanlı maddə dağılmış hüceyrələrdən, zədələnmiş hüceyrələrdən, birinci etapda zədələnmiş hüceyrələrdən ki, o mediatorlar dediyimiz maddələr qan devranını pozur, durğunluq yaranır. Üçüncü etapda artıq biz buna proliferasiya deyirik, bilirsiniz, ən ağır şeylərdən biri budur prostat vəzidə, yəni qan durğunluğundan sonra. Proliferasiya nədir? Vəz toxumasının yavaş-yavaş çapıq toxuma ilə əvəz olması. Yəni, həmin yer, harada ki, çapıqlar əmələ gəlir, həmin nahiyyə mikroskopik də olsa funksiyadan düşür. Yəni, artıq vəz toxuması çapıq toxuma ilə əvəz olunur. Və illərlə müalicə olunmadıqda şəxs və ya düzgün müalicə olunmadıqda bu klassik 3 mərhələsi idi iltihabın. Dördüncü mərhələdə mən onu ayrıca həmişə qeyd edirəm. Düzdür, mən alim deyiləm, amma əlhamdülillah 30 ildən çox bu işlə məşğul olum. Mən onu ayrıca bir mərhələyə ayrı edirəm, sklerozlaşma mərhələsi. Yəni, o proliferasiyanın ən son həddi, yəni çapqılaşmanın ən son həddi. Bu adətən, yenə deyirəm, ya düzgün müalicə aparılmadıqda və ya ümumiyyətlə müalicə olunmadıqda son həddi o sklerozlaşmadır. Yəni, tam prostat vəzinin çapıq toxuma ilə əvəz olunmasıdır. Bax, elə düzgün müalicə aparılmadıqda dediniz. Bu düzgün müalicə aparılmadıqda sözünün arxasında prostatın masajı varmı?
Yoxsa yox? Bilirsiniz, mən təxminən bir, mən ümumi ittifak kurortu olan Naftalı, mən hər dəfə bunu təkrar edirəm, orada işləmişəm gənc illərimdə. Mən elə olurdu, gündə 25-30 xəstəyə, 40 xəstəyə masaj eləyirdim. Yəni, sərxoş kimi çıxırdım, işdən çox yorulurdum. Son 10-12 ildə, bəlkə 14-15 ildə prostatın masajından yəni ağırlar olmadıqda, ağırlar əgər yoxdursa, mən imtina eləmişəm. Yəni bu, bilirsiniz necədir? Bəzi adamlar deyir ki, at çapmaq xeyirdir. Alman alimləri, məsələn deyirəm, Alman alimləri tədqiqatlar aparırlar 16-17 il ərzində və belə qərara gəliblər ki, sağlam prostat vəz üçün əladır at sürmək, amma kiçicik problemləri olan prostat vəz üçün artıq at minmək, at çapmaq hər dəfə xırda-xırda mikrotravmalardır. Bax, belə şeylər də var. O cümlədən də masaj. Masajı çox ehtiyatla, çox ehtiyatla, çünki üzr istəyirəm, biraz səriştəsiz insan əlində masaj travmadır başdan ayağa prostat üçün. Yəni olar, amma baxın. Olar, mən nə sizə deyim, mənim yanıma məsələn çox nadir hallarda olur kəskin formada olan prostatitlər, ağrı ilə gələn prostatitlər. O halda mən bir neçə dəfə gün aşırı prostat vəzin masajını eləyirəm. Masajdan sonra mütləq şəxs sidiyə gedir, qayıdır. Ondan sonra adətən mən naftalan klizmaları eləyirəm. Bəzən başqa palçıqlarla da, müalicəvi palçıqlarla mütləq isti klizma olunur. İmali olunur, üzr istəyirəm, rusca dedim. İmali olunur və ondan sonra bir 20-30 dəqiqə üzü üstə uzanır xəstə. Sonra gedir, yəni bağırsağını boşaldır. Ağrılar sakitləşən andan, sakitləşən gündən keçirir fizioterapevtik proseduralara. Yəni orada şərt mikrosirkulyasiyanı bərpa eləməkdir. Hökm deyir ki, elə çobud üsulundan eləyəsən. Bu dəqiqə elə fizioterapevtik aparatlar var ki, masajdan da 2 dəfə, 2 dəfə yarım artıq mikrosirkulyasiyanı gücləndirir. Effektiv. Yəni biz şeylərin hamısını kompleks şəkildə zəngimiz var. Xeyr, doktor, bu artıq bizə ayrılan vaxtın sonuna yaxınlaşır. Aha, təşəkkürlər, bugün vaxtımız. Bizim qonağımız oldunuz və suallarımıza cavab tapdınız. Təşəkkürlər. Mən sizə təşəkkür edirəm dəvətimizə görə. Çox sağ olun. Sonda isə bugünkü geyinmə